Müharibə başladığı gündən silaha sarılan igidlərimiz canını, qanını vətən uğrunda qurban vermək üçün gözünü belə qırpmadan irəli atılan vətən oğullarımız var idi. Tarixin şanlı səhifələrində qeyd olunacaq bu zəfərlərin bir də heç kimin tanımadığı, bilmədiyi, bəlkə də unutduğu qəhrəmanları da var. Bugünkü reportajımızda bəhs edəcəyimiz şəxs də onlardan biri olan Qazi Dövlət Hüseynovdur. Çoxlarımız onu sosial şəbəkələrdə yayılan yem kisələrinin üstündə yatan qazi olaraq tanıyırıq. Dövlət Hüseynov 2-ci Qarabağ döyüşündə 15 oktyabrda Hadrut istiqamətinə gedən döyüşdə yaralanıb. Bu yarasına görə müalicə aldıqdan sonra tam sağalmağını gözləmədən yenidən döyüşlərə qatılıb. Deyir ki, mən döyüş yoldaşlarım orada olduğu müddətdə xəstəxanada yata bilməzdim. Müharibənin son günlərinə qədər döyüşən qazi 6 noyabrda yenidən yaralanıb. Lakin bu yara onun üçün bir əhəmiyyət daşımayıb. Çünki Şuşanı görməyin, onu azad edənlərdən biri olmağın qürurunu yaşayırmış. Hal-hazırda da darı, taxıl, yem üydülməsi ilə məşğul olan obyektdə çalışır. Lakin yenə də qədərini üsyan etmir, heç kimə möhtac olmaması ilə fəxr edir. Amma haqqında kimsənin maraqlanmaması, iş üçün müraciət etdiyi qurumlarda ali təhsilli olmasına baxmayaraq işlə təmin edilməməsi narazılığına səbəb olur. Deyir ki, mən iş üçün, pul üçün deyil, torpağım üçün döyüşmüşəm. Lakin yenə də gözləyirəm ki, bəlkə nə zamansa bizi də qiymətləndirərlər. Mən Hüseynov Dövlət Hüseynovlu 1998-ci il yanvar 25-ci də Neftçalı rayon Aşağı Sura kəndində alında olmuşam. İlk dəfə ali təhsiliyəm universitet bitirmişəm 2019-cu ildə və sonra müddətdə hərbi həqiqi xidmətə yollanmışam 2019-cu il iyul ayında və Bakının en sayılı hərbi hissəsində xidmət etmişəm. 2020-ci il iyulda oradan təxris olduqdan sonra sentyabrın 21-də 2 ay keçdikdən sonra könüllü şəkildə vətən müharibəsinə qatılmışam. İlk günlərimdən fəal şücaət göstərərək bir çox döyüşlərdə iştirak etmişəm. İlk dəfə olaraq Xocavənd rayonunun Hadrut qəsəbəsində en sayılı yüksəklikdə yaralanmışam və dostlarımın köməyi ilə oradan xəstəxanaya təxliyə olunmuşam. Oktyabr 15-ci günü Hadrut istiqamətində en sayılı yüksəklikdə bizə döyüş tapşırıq gəldi ki, o yüksəklik ermənilərdən azad olunmalıdır. Biz yəni 30 nəfərli qrupla o təpəyə gəlməyə çalışırdıq və o zaman istəmədən biz orada pusquya düşdük. Pusquya düşdük. Neçə sayda yaralı verdi, şəhidimiz oldu, amma orada o təpəni ermənilərdən azad edə bildik və az da olsa yaralıları, şəhidləri oradan çıxara bildik. Yaralarımız oldu, o qədər olmadı. Yəni ən azından bizim bu müharibədə bizim bölükdə heç bir şəhid verməmişik, şükür Allah. Heç bir şəhidimiz olmuyor, amma yaralılarımız olur. Bizdə geri çəkilmək üçün bir məqsədimiz yox idi. Sadəcə bizə tapşırıq gəlir ki, o torpaqlar, o yerlər düşməndən azad edilməlidir. Biz də buna görə şücaətlə ancaq irəli deyib gedirdik. Biz yəni təpəyə çıxırdıq, gecə vaxtı idi, qaranlıq idi. Biz açıq aydın seçə bilmirdik. Çıxdıq təpəyə, 5 dəqiqə olardı ki, çatmışdıq ora. Bir də gördük, atışma düşdü. Bir şey seçə bilmirdik də, haradan atırlar bizə. Ondan sonra gördük, yaralılarımız adımız var. O erməniləri oradan püskürdə bildi, sadəcə yaralılarımız olduğuna görə yaralı aşağı düşürmək məcburiyyətində qaldıq da. Sonra orada Hadrutdan təxliyə edildi Füzuliyə. Füzuliyə xəstəxanada bir gün qaldı. Korpusun xəstəxanada, qospital idi. Orada qaldı. Hansı tərbimizi qoydular sizə baxaq? Baroturanla. Ondan sonra isə mərkəz xəstəxanaya yolladılar bizi. 5 gün orada qaldıqdan sonra yenidən döyüşə qatıldıq da orada. Mənim döyüş yoldaşlarım orada olduğu müddətdə mən o xəstəxanada yata bilməzdim də, yəni o qədər vaxt itirə bilməzdim. Noyabrın 6-cı günü yaralandı bir daha Şuşada, Şuşa istiqamətində, Şuşa kənd istiqamətində gedən döyüşlərdə yenə minamiyyət düşmüşdü yanıma. Orada daha çox şəhidlərimiz var idi, amma ki, ən azından bizim bir məqsədimiz var idi ki, Qarabağın güşəsi olan Şuşa ermənilərdən canımız, qanımız bahasına azad edilməlidir. Və biz də bunu şükür Allah, buna nail ola bildik. Ən azından çox insanın, belə deyək də, görmək istədiyi yerlərdir. Neçə ildə bizim ulu atalarımızın, babalarımızın görmədiyi şeyləri, eləyə bilmədiyi şeyləri biz elədik. Yəni, bu quruşçu həqiqətən başqa bir şeydir. Başqa bir şeydir. Müalicəmlə bağlı deyəcəm, müalicəmi ən azından özüm elətdirdim. Amma ki, belə
qayğı bizə qayğı o qədər göstərmədi. Qurumların, yəni mən adını çəkmək istəmirəm, amma ki belə deyək işte, də. Biz yəni orada biz nə isə bizə iş verilsin, pul verilsin deyə vuruşmamışıq. Biz öz adımıza, öz şərəfimizə, öz ləyaqətimizi qorumaq üçün vuruşmuşuq. Sadəcə biz belə deyək işte, biz özümüzü belə qiymətləndiririk. Amma ki onların da bizi qiymətləndirmək lazımdır. Ən azından diplom var, ali təhsilliyəm. Bir müəyyən qədər, müəyyən səviyyədə, ortamda bir iş verilməlidir bizə. Demək olar ki, məşğulluğu da icra hakimiyyətinə də müraciət etmişəm. Sadəcə deyirlər ki, sizin ixtisasınıza, sizin diplomunuza uyğun iş yoxdur da bizdə. Burada heç nə, sadəcə biraz özümü toparladıqdan sonra müvəqqəti işdir, burada işləyirəm yəni. Ən azından kiminsə qabağında alçalmıram ki, mən bugün müharibədə ya da ki, o addan istifadə eləmirəm ki, mən müharibə iştirakçısıyam. Mən yəni evin təkəm, ailəm. Mən müharibədə olan vaxt anam da xəstə oldu, onkoloji xəstə oldu. Ancaq yəni olanlar demək olar ki, mən gələndən sonra hər şey dəyişdi də. Bu vaxta kimi qiymətləndirilməyib, yenə də ümidlə gözləyirik də, bəlkə nə vaxtsa bizi qiymətləndirəcəklər.